Luxus Sponsor Bizon Energy Sponsor ID Parfümeri Fav Avtomobilleri Teşkilatı Desteği Kasap Döner Attığım her adım Məni birinciliyə aparır Qələbə mənim olmalıdır Daim hərəkətdəyəm Daim öndəyəm Daim zirvədəyəm Çünki tək rəqibim özümən Bizon Enerji Güc məndədir İdə biz sizə unudulmazlıq vəd edirik Düşmüsən dalımca. Güya mən bilmirəm ki, bu fav maşınına görə məndən şirinlik eləyirsən sən, beynini xarab edirsən. Fəlakət, özün demədin ki, gəl səndən işim var. Mən demişəm sağa. Səndən mənim nə işim ola bilər? Bəs demədin ki, gəl səni favın reklamına çəkəcəm baş rolda, özü də maşını mən sürəcəm, yağışın altında istanacaq. Fəlakət, necə romantiksən. Sən, mən də ağzıma gələn quş görəm yarada. Yadıma düşdü, yadıma düşdü. Mən onu maraqlandım. Dedilər, bir həftə yağışda dolaşdı. Qaqan Sivyaz var axı. Bulutlarla Sivyaza keçdim. Dedi, biz gurulduyacağıq, amma yağmayacağıq. Həm də mənə demişdilər ki, model taparsan, boyu 190 zad olsun, sən dartıb uzada bilərik. Fəlakət, nə danışırsan? Anadan gəlmə nədə odur da? Bu da məntiqlə düz deyilir. Onda eşitirsən, qurban olum. Mənim nömrəmi bilirsən də, yığarsan mənə, mən çəkiliş günü sana deyəcəm də, yaxşı? Fəlakət, mən o nömrəyə zəyin vururam, deyir bu nömrəyə zəyin çatmır. Yadıma düşdü. Mən tez-tez nömrəni dəyişirəm, bir nömrəni çox işlətmirəm də, yazığım gəldə. Qulağı gətir nömrəni deyim, təzə nömrəni deyim sən. Qulağı nə inirsən, belə de də. Qulağa deyirəm ki, oradan keçsin beyni və, oradan yayılsın bədəni və ömür boyu mənim nömrəmi yaddan çıxartmayasan sən. Yaxşı, fəlakət, mən gedirəm. Bu arada Elşad Xosiyev məndən çoxlu salamdır, yaxşı? Səndən Elşad Xosiyev salamdır. Çoxlu salamdır. Buna bax, tutmuşdum ki, bu Elşada görə də məndən şirinlik eləyir. Nə yaxşı, buna işləməyən nömrəmi verdim, hə? O tatı vuran haradadır o qədər? Kim xan, kim qazdı, kim sardı, artı... Ey o millət, səsiniz gəlsin! Rəhim, rəhim! Oturun aşağı, oturun aşağı, böyük adam deyil ki, fəlakətdir, hə? Rəhməliyim. Salam qurban oğlum. Nə tərsən, bro? Otur, otur. Biləm, sən böyük kiçik yeri bilirsən, otur, otur. Narahat olma. Otur, sənə qurban olarım. Nə tərsən? Qurboxma, narahat olma. Elə yox da, elə yox qurban sındırdın axı. Gördən burada fəli yazılır, başqa söhbət eləmə. Təbiidir. Təbiidir, hamısı təbiidir. Bax, bu da təbiidir, marojnadır. Görsən marojna şey. Təbiisiz, təbii fəlakət. Təbii fəlakət mənəm də. Yaxşı dedi, yaxşı dedi, eybi yox, mənim reklamımdır. İstədi mənim arada palçıq eləyə, alınmadı, eybi yox. Burada da respekt, başa düşdün. Yəni, mən səni respekt eləyirəm, veriş başlayan kimi ağıllı ol. Başa düşdün, ağıllı ol. Respekt ona görə görə. Respekt ona görədir. Buna bax, buna axsaqqal adamdır, bilmir bu şeyləri. Ay Elşad Xosey müəllim, mən biləndə ki, sən qonaqsan, sənlə kəllə-kəlliyə gələcəm. Özümü yığıb yığışdırdım. Bax, Xosey, full paketəm, raketəm, zır paketəm, eyyo, bu nə Daha qurban olaraq. Maket sözü qaldı. Maket deyiləm, mən fəlakətəm. Burada eşitmişəm, hazırlıqlı gəlmişəm məni palçıq eləməyə. Fəlakət müəllim, çox üzr istəyirəm. Üzr istə, üzr istə. Siz bugünkü görünüşünüzə görə gərək burada oturardınız, mən isə orada oturardım. Burada oturmaq istəyirsən, sənə bir söz deyim, sənin üçün hələ çox tezdir. Elşad Xosey müəllim, indi bir sual vermək istəyirəm. Ya Elşad, ya Xosey, ya müəllim. Burada müdür mənəm, mən nə istəyirəm elə danışıram. Məkanın sahibi mənəm, başa düşdün, beynimi xarab eləmə. Biri repin atasıdır, biri repin qaynatasıdır, biri repin axranasıdır. İndi mən açığı repin əmisiyəm. Sən repin nə isən? Mən əmisi, repin əmisi, nəvəsi. Eyyo! Əmisi, nəvəsi, bibisi, əmisi. Əmisi. Xosey, Xosey. Eyyo, buraya vur, yaxşı idi, yaxşı idi.
Mən bu sualı nəyə görə verirəm, Elşad Xosemməllim? Məndə yəni elə belə təsadüfi suallar olmur ha. Hamısını calayıram bir-birinə. Cavab xoşuma gəlmədi, palçıq eləyirəm. Başa düşdün, məndə bu xasiyyət var da. Mən açığı gözümü açandan görmüşəm Tupakı, bir də Eminemi görmüşəm. Onlara göz yumulu respekt vermişəm. Bax bu oğlan, qabağımdakı oğlan. Mən maraqlıdır ki, sən indiyənə kimi kimə respekt vermisən, sağ kim respekt verir? Buyur cavab. Sözün açığı təzə başlayanda gözümüz uzun müddət yumulu olurdu. Öz sözlərinlə danışır, narahat olma. Siz deyəsən, otur. Məni çağırmaqda, bu verilişi düzəltməkdə deyəsən. Şalvarım düşürün, ağarsan sən. Oy, yox, bu yox. Siz deyəsən, bunun üçün gəlmiş bura. Bu nədir? Mənə xalf versən, mənə xalf göndərsən sən. Özüm ölüm, sana buradan bir dənə pança taram. Bax, eşdirsən. Buna bax, hə, mənə xalf göndər. Buna bax, Elşad, Xose mənə xalf göndərir. Sən öz sana deyirəm, buradan sana pança taram. Qalarsan belə az. Cavanlara yaman çox baxırsınız. Batıllardır, yəqin ona görə bu xalfdir. Batıl nə mənada deyirsən batıl? Batıl belə pis çıxmasın da, belə də. Hə, pis çıxmasın. Türkün məsəli deyəndə başa düşürsən. Türkün məsəli. Türkün məsəli olsa, onda xayr olur, xalf olmur. Elşad Xose müəllim, bu cəmaət mən biləm də bu repin repçinin nə olduğunu elə də başa düşmürlər də. İndi ağlım mağa getməsin. Mən yerin altında biləm, üstündə biləm. İndi tamaşaçılara maraqlıdır ki, bu Elşad Xoseyni qonaq çağırıbsa, bu Elşad açıqlasın görək bu repçi, rep nə deməkdir bu şey. Buyur, sən çox həyəcanlısan, qurbanım. Narahat olma, mağa görə həyəcanlısansa narahat olma. Rahat ol, öz sözlərinlə danış, narahat olma. Onsuz da hər rif, rif ilişsən, mağa palçıq eləyəcəm, biləsən. Buyur, öz sözlərinlə demə. Gəlin sizi düzəldək, beton qarışdıran maşın verəsə. Palçıq temasından biraz uzaq durun. Keçin betona, keçin graviyə, keçin. Yox, mən mütləq bu tatudan, bu tatu. Əli sal aşağı, Əli sal aşağı. Dəyişik salma məni, Əli sal aşağı. Aşağı haradır? Məl öpənlərin çox olsun. Əli qoy bura, veriliş başlayan kimi beyni çöndərmə. Sənə deyirəm ki, sualıma cavab ver. Sən məni kimdən dəyişik salmışsan? Bax cavab verməyə deyirəm. Kimlə məni dəyişik salmışam? Sənə dedim ki, fəlakətdir. Bu verişə gəldim. Mən sizi heç kimdən dəyişmərəm. Sizi ümumiyyətlə heç kimdən dəyişmək olmaz. Sənə qurban olaram. Görsən, adama belə şirinlik eləyir, heç nə deyilmirsən. Yox, buna çox ilişməyib. Bu yaxşı adam oxşuyur. Qrupanız Babək adlanır deyəsən, yox? Nəydi o qrupun adı? Cafarlinski. Ağzına gələni qoyub, başa düşmürəm nədir. İlişdirəm. Yox, çox gözəl, əvvəlki bit super idi. Əvvəlki bit şey deyir. Hər şey, saksafon yerində, hər şey. Skripka super. Skripka nədir? Bu naşnikdə qulaqsan, sən nə qarşısın? Burada skripka var. Sən lap özü itirmisən, xəbərin var burada. Haydi, ağız ayırıq, məni çək. Elşad Xose müəllim, bax. Sən bir dənə bura gəl, bura gəl. Mən nəsə? Dur bura gəl. Axıranlar çağır. Bir dəqiqə görüm nə deyirəm. Əllə danışsan, kamerada biavr eləyəcəm sənə. Elşad, sənə çox böyük hörmətim var mənim, biləsən. Səndən yəni qorxmuram, sənə hörmət eləyirəm, biləsən. Bu verilişdə... Kim sən eləsən? Nə deyirsən sən, ey yox? Hə? Başqa söhbət eləmə burada. Otur yerində qurban olaram, ey yox. Palçıq elədim, nəyə xoşuma gəldi? Özü şərait yaradır ki, bunu palçıq eləyim. Sağ qurban olaram. Sən yaxşı adamsan. Doğrudan belə bilinmir, amma yaxşı adamsan. Mən bu sualları niyə verirəm? Elşad Xose müəllim, bu saat bu cavan repçilər oturub televizorun qabağında hamısı Elşad Xoseyni görmək istəyir. Səndən nəsə götürmək istəyirlər ki, götürsünlər, istifadə eləsinlər də. Biri deyir, ey yo, xala deyini qaçdım. Ey yo, çıxmışam bulvara itlə gəzirəm. Ey yo, sağ olun, mən getdim yatmağa. Nədir bu? Belə danışır repçilər. Ey yo. Qurban olmuşam. Nədir bu? Yox. Yox, düz eləmirlər. Yox. Hə, başa düşdüm. Bu da beyni xarab adamdır, tutmuşam. Bu nəsə yığır, axırda deyəsən, pesat eləyəcək mən. Sən başa sal bizə görə, ay fəlakət müəllim. Ay fəli. Ay sor, fəlakət müəllim yaxşı idi. İndi bildim, müdürsən deyə fəlakət müəllim deyirik. Həyəcandan bağlıdır. Qaldır. Bunu da çək, fəlakət müəllimin sinəsinə bu tatuları vuran sənətkarın sağlığına. Eyzam oğlunun sağlığına. Ayaq üstə, xahiş edirəm. Qurban, vuraya oradan, bir dənə vur oradan. Sağ qurban olaram. Mən buradan bunu başqa sağlıq içmək istəyirəm. Bunu içmək istəyirəm. Elşadı yaxından görüb dis ata bilməyən cavan rəfçilərin sağlığına. Öpürəm, vuraya oradan. Əsədir. Görsən, səni arada qaldırıram, sonra yuxarıdan palçıq eləyib sallamaq. Birincisi, sən özün də cavansan, bilmirsən, cavan repçilərin sağlığını axırda içirlər. O sağdakı tatu var, onu məncə silsən daha yaxşı olar. Bunu amma... deyirsən, dovşan deyirsən, sən nə mənada deyirsən onu, gözümə bax. Nə mənada deyirsən? Yo, mən Playboy-la heç bir şəxsi qərəzliyim yoxdur. Mən bilirəm ki, siz Playboy-sunuz, fəlakət mən. Mən sizin gedişatınız haqqında çox şey bilirəm. Playboy yaxşı sözdür, sizin fanatlar və fanatqalar və maskalar. Ay, yaxşı yadıma düşdü. Sən bu maskanı o qolağa niyə taxmırsan? Qola taxmırlar ki. Ay, onu o qola taxmırlar, bu qola taxırlar. Ay, solaxaysan, çıxar da onu bura tax. Bu lap özünü itirir, həyəcanından. 5-0 mənim. Elşad Xose müəllim, sən canım mənim suallarıma səmimi cavab ver. Qorxursan, sənə deyəndə qorxuram cavab verməyə. Amma cavab ver də, sən bu ağsaqqalsan, bu repin ağsaqqalsan sən. Bu rep deyəndə əllə qolla hərəkət edirlər ha. Mənim başım çönür də. Bunun mənası nədir? Əli cibində deyənməzlər bu repi. Əli cibində olsun, bilmək olar. Yoxsa məndən məzələnirsən, yoxsa sualıma cavab ver. Sən sual ver.
bilirim, değil mi? Sana diyelim ki elsiz rap diyebilirsen, elsiz, el istifade edemeden. Freestyle eleyebilirsen burada mikrofon tuttum sana. Korkmaz elsiz, elsiz. Ayo kameranın ağzı ayrı, gel görün bura. Gel bura. Eli sen gelme, Eli. Gel, gel, gel. Sen gel. Gelme, deyir elsiz. Mən tutum söhbəti, mən Elşad Xozeydən gözləmirdim. Bunu kimsə deyəsən deyibdi, başını doldurub ki, burada hər şeyi açıb demə. Bax, açığı sana deyirəm, bu cavan rapçilər bir-birinə diss atır da, görmürsən də sən. Sən niyə bir şey atmırsan ay Elşad? Birisi indiki zamanda diss çox bahadır. Diss, diss, iki dənə sır. Diss. Diss, niyə diss atmırsan? Qorxursan yoxsa nədir? O, gərək adamın çörəyi dissin üstündə olsun ki, o... Dissin üstündə olsun. Yaxşı dedə, bura, burada bu. Həla, bax, bunu yaxşı dedə Elşad Xose. Mən də burdan o cavan cuvan o reperlərə demək istəyirəm ki, ma kimsə diss atsa, ona elə bir diş ataram ki, nas mert olar. Dişləyərəm onu, başa düşdün? Burada başqa söhbət eləmiyim. Pan çataram ona, pan. Verəm musiqini, ver, alqışları ver. Elşad Xose müəllim, dis sözünün mənası nədir? Dis sözünün mənası, dis ümumiyyətcə, qədim yunanca, dis, bir dəqiqə. Qaqaş, disin mənası nə idi? Buna deməklər, hansı verişə gəldi, bu dəli olub. Dis deməli... Yəni nə deməkdə, bir-birinə dis atmaq nə deməkdə? Kompliment. Kompliment də. Bəli, kompliment. Mənə dis atırlar, mən də qəbul eləmirəm, onu da qəbul eləyim də o dislərin hansı. Deməli, girirsiniz internetə, girən kimi sağa dönürsən, orada stolun yanında... Quruqdan, quruqdan sağa. Hə, o şıx oradan... Solu bıraxırsan da, orada solu bıraxmaq lazımdır. Bəli, o yağış yağan günü var deyə, qırmızı nasiyyindən günü. Hə, hə, Mariana qoşlar. Elşad Xose müəllim, mən bəzi şeyləri bilməliyəm. Mən bu show biznesə gəlmişəm. Hər sahəyə girirəm. Müğənniliyə girirəm, repəyə girirəm, şeirə girirəm. Hamısından biraz öyrənirəm. Bir dənə söz var, bu cavan oğlan tez-tez deyir. Deyir ki, lehm elə, lehm elə. Ma elə gəldi ki, bu lehm elə sözü köhnə sözdür. Bu təzə tapıntıdır, təzə tapıb onu. Bu nə deməkdir lehm? Ümumiyyətlə o veriliş təzə veriliş olduğuna görə. Hə, hansı veriliş deyirsən? Deyin palçıq. Təzə bazarın yanında çəkilən. Təzə bazarın yanında çəkilən verir. Əvvəl təzə ət satırdılar, sonra keçdilər təzə veriliş eləməyə. Qulaq as, Seyman, sən Azərbaycan dilində təmiz başa düşmürsən, yoxsa mənim suallarımı düzgün başa düşmürsən? Niyə? Çox, mən sana deyirəm ki, çox gözəl lehim nə deməkdir? Elşad, mənim verişimdə nə sual verirəm, cavab ver mənə. Deyirəm ki, lehimin mənası nədir? Lehimin mənası bizim tanınmış manıf dilində boğur mənasını kəsb edən. Repçilərin dilində də lehimdir. Və qədimi Xmer dilində 72 hərfdən ibarət iroqlifin mənasına baxdıqca biz lehimin digər formalarını görə bilərik burada. Məsəl üçün, fəlidən doğru xəbər. Bu verilişin adıdır. Sən öz, sana deyirəm, sən ikinci dəfədə ağzına gələn danışsın. Bax, üçüncü də keçməyəcəm ha sana. Sana deyirəm, bax, beynim xarab olur, beynim. Mənə oturma şunu. Mənə bax, mənə bax, beyin çönür. Görsən bunları? Uxdi, uxdi. Çək həmini yaxından çək, ağız ayırır. Görsən bunları? Uy. Görsən? Görsən bunu, faktdır, məndə faktdır. İndi Elşad Xose müəllim, sana sual vermək istəyirəm ki, bu xarici repçilər nə bax baxırsan, bunlardan istifadə eləyir də. Mənə bax, mənə bax. Bunun mənası nədir bu sefi? Onlardan istifadə eləyir, o adları çıxıb. Adın çıxınca canın çıxsın. Onlardan heç kim istifadə eləmir. Kasetin çıxsın, sana min dəfə deyirəm. Heç kim onlardan istifadə eləmir. Hamısı yalan söhbətdir. Repçilər istifadə eləyir də nətər indi mən fakt verim. Eləmir, o əvvəl hamı elə bilirdi ki, eləyir, amma eləmir. Yaxşı, eləyəndə nə mənanən eləyirdi, nə mənası var idi ki, eləyirdi? Niyə eləyirdi? Hə? Namikdir də, nə bilim. Qaraçqurunu deyirsən? Mənanı deyirəm. Hə, namik mənanı deyirsən, hə, eyb yox. Amma Elşad Xose müəllim, mən oturdum bunu araşdırdım. Niyə repçilər sep taxır da? Bunlar zəncir. Mən araşdırdım da, mənim araşdırma bilim var mənim. Hə, araşdırdım. Tutdum ki, bunu ancaq yüngül repçilər taxır. Denən niyə? Denən də, denən niyə? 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 Ona görə ki, yüngül repçilər bunun üstünə taxır ki, ağırlaşsın, paxotkaları ağır olsun, ağır otur, ağır batman, ağır gəz. Başa düşdün ona görə. Sağ qurban olun. Mən də biraz ağzıma gələn danışdım, eybi yox. Elşad Xose müəllim, sənə görürəm ki, mənim suallarımdan qaçırsan, eybi yox. Sən deyəsən, bu araşdırma işin... Sən Araşı tanıyırsan ümumiyyətlə? Araşı tanıyıram, niyə tanımıram mən? Araşı da tanıyıram, Timberlengi də tanıyıram. Sonra, başa düşdün, sonra. Məndən belə söhbətlər eləməsən. Timberlengi adını çəkəndə... Hə, ayağa durur. Ayaq üstə qalxmaq lazımdır. Hə, çünki onun zasluqası çoxdur bu sənətdə. Sana deməyiblər fəlakət hansı səviyyədədir. Sən xəbərin yoxlara gəlmişsən sən. Sən bu saat mənim beynimi çöndərsən, xəbərim var sənin. Ay gələ, ağz ayırıq, bura gəl. Deməli, Elşad Xose müəllim, eybi yox, mən səbrimi biraz bastalayaram, çünki sənin xətiri çox istəyirəm. Bastalama da səbrimi. Ay, sağ ol, bastalama da varmı? Dedim ki, bu tamaşaçılara Elşad Xose müəllim qonağımdır. Suallardan güplüyüm, verəcəm Elşad Xose'ye. İndi bura suallar gəlib, verirəm, sən də riski cavab ver, yaxşı? Bura ciddi verişdir, bura zarafat verişdir, zaddır. Ələ bax, ələ bax sən, daha qurban olaram.
Aysin, sağ olun. Her biri yazıb ki, Elşad Xose niyə görsənmir? Kim görsənir ki, Elşad Xose də görsən? Aysin, sol. Eşitdin. İkinci sual. Yazıblar ki, səhər tezdən qapımızı bəs döyən kimdir? Ev səndir, biz onlardan bilək. Buna nə cavab verir? Buna cavab verə bilmir. Başqa cavab verməyib buna. Çıxardaq bunu montajda. Montajda çıxardaq. Flor satan, quru çörək yığan. Bir də Namik məna. Yox, onun dəxli yox idi. Yox, mənası. Sonra biri yazıb burada ki, Elşad Xose mələyin öpüşündə doğrudan öpüşürdü, yoxsa yalan pıştan idi. Sən nəyə vəlasın? Sualın cavabını siz bəyin oğlanması filminin... Baxandan sonra başa düşəsiniz. Bu kinolarda ki öpüşürləri, görəsən onlar doğrudan doğru öpüşürlər, ya yalan pıştan. Bravo, tamam. Sən öp. Mən də deyirəm, Elşad Xose niyə tutuzdur? Ağzına gələn danışır, ey, getdi, ey, yaxşıdır, xoşuma gəldi. Yazıblar ki, Elşad Xose har uşağıdır. Bir dəqiqə vaxt istəyirəm. Bir dəqiqə vaxt istəyirəm. Sonra gözləyirik. Bir dəqiqə. Dağılışın bir dəqiqə. Dosta zəng var burada. Yoxdur, yoxdur, yox. Bugün yoxdur. Elşad Xose Baksovet uşağıdır. Baksovet uşağıdır. Düz metro 10 bölü. İçəri şəhər adlanır. Bəli, metro stansiyasının. Düz metro stansiyasının mən içində böyümüşəm. Hə, hə. Yadıma düşdün sən mənim. Sənə deyirəm, hardansa tanıyıram səni. Yadıma düşdün mənim. Sözü sənə qurban olaram. Sonra sual var. Elşad Xose rep deməsəydi nağarardı. Nağara qayırardı. Nağara qayırardı. Nağara qayırardı. Hə, bu ağzına gələr başqa. Sonra biri yazıb Elşad Xose ev işləri görür. Nə qayırır? Hə, belə gic-gic suallar versiz incirəyə məndən. Sizə demişəm, elə sual verin ki, mənim qonağın yanında padvat eləməyin də, bir yaxşı sual verin. Bax, buna sual yazıb. Bunu nətər verin mən Elşada. Buna yazıb ki... Götür vermin. Yox, deyəm, bir dəqiqə, verəcəm, qurban olun. Ver, amma bunun cavabını ver, bunu palçıq eləsin. Yazıb ver, ki, deyəcəm. Elşad Xose yatanda sağ böyrü üstə yatır, sol böyrü üstə yatır. Mən xahiş edirəm, belə intim şeylərə... Tox getməyək, hər salmayaq, bəli. Başqasını verin. Ver, mən Hatırı? Deyəcəm, dəyəndə deyəcəm. Mən ağzı üstə yatıram. Mən də yatanda kim oyatda, ağzın üstündən vururam. Yəni, məndə belə xasiyyət var. İndi mənə maraqlıdır ki, olub ki, kiminsə ağzının üstündən vurmusan, yoxsa replə demisən sözü? Ağzının üstündən nətər replə demişəmsə? Şapalaqlamısan, hə? Bu Elşad Xose müəllim, bu mənim özümə maraqlıdır. Açığı səni neçə vaxtı görmürəm, soruşmurdum da. Bu müxbirlərlə aran nətər düzəlib, yoxsa yenə elə qırışırsınız? Düzəlib, düzəlib. İki otağı düzəlib, aboya zadı qalır, odur ki. Stol üstü özüm hədiyyə eləyərəm. Hə, bu da... Qaldır, qaldır, qaldır bura. Sənə qurban olaram. Bir dənə də belə vuraq, bir dənə də belə vuraq. Sənə qurban olaram. Bir dənə də çerisibə vuraq. Bu aləmi vur deyə bir-birinə yenə. İndi sənə bir dənə sual vermək istəyirəm Elşad Xose müəllim. Sən bilirəm ki, belə deyib gülməyi də xoş görürsən, amma beyni xarab adamsan. Kim deyir ə onu? Kim deyir ə onu? Sənə qarşı çaşanda neyinirsən Elşad Xose müəllim? Bir dəqiqə vaxt götürürəm. Bir dəqiqə qurtardın ağarsan? 50-50-yə. 50-50 qurtardın ağarsan? 100-100-ə. Sən əməlli yeyibçisən ha, xəbərim var sərdə. Mən sənə başqa sual verirəm burada, sən yeyibçisən burada. Qoy tuxudan biraz vurum üstümə. Tuxum artsın. Sən görürəm, hazırlıqlı gəlmirsən. Gəl üstəyə tuxu vururum, sənə qurban olum. İyi də gəldi ya, iyi də gəldi. Bahalıdır. Özü yaxşı aparsan, gedəndə sana bir dənə hədiyyə eləyəcəm. Burada fan maşınlarımız da var, bahalı maşınlar. Mənim yadımdadır ki, haradasa 2005-ci illəri də partladırdın ha. İstəyərsən o illərə qayıtmaq, qurban olum sənə. Yox. Niyə qayıtmaq istəməsən? Mən o partlayışdan sonra kontuziyam var, mən... Kontuziyam var, beynin xarabı olub da sən, hə? Amma mən elə istəyərdim o illərə qayıdım. Kövrəldim, yadıma düşdü kövrəldim. Verəm musiqini, ver, alqışları ver. Respekt. Buna bax, hə, buna bax, hə, bu cavan repçilərə bax, mənə diss atırlar. Hə, ağıllı olun, sən öl palçıq eləyəcəm sizi. Elşad Xose müəllim, təzə repçilər var, ha, gənclər. Bunlara ümumiyyətcə sən bir axsaqqal kimi nə məsləhət görmək istəyirsən? Nəyi düz eləyirlər, nəyi düz eləmirlər, nəyi eləməlidirlər ki, gündəmdə qalsınlar? Bax, onu denə bilsin cəma. Yəni, tatu, bu septi, dəmir dümür taxmaqlandır da. 72 ildir mən bu sənətdəyəm, hələ bir dənə tatum yoxdur. Ağıllı olun, mütaliə eləyin, kitab oxuyun, nə bilim, ümumiyyətcə ağıllı olun. At çəkə bilərsən, partladaq burdan. Bir dənə atı çağırın bura, fırçanlı verin bir dənə. Hə, bu nə danışır? Hə, vur, hə, oradan vur. Başa düşdüm, başa düşdüm. Elşad Xose müəllim, o vaxt sənin bir mahnın var idi. O nazə edir. Kim idi o? Sən mənim canım kimi idi, denən ona. Şəbnəm Tovuzlu deyirsən, kim deyirsən? Adı dəqiq deyib, başa düşdüm. Allah Elnaz! Elnaz, hə, başa düşdüm. Elşad Xose müəllim, indi burada bir sual var. Səhərdən fikirləşirəm bunu sana verim, verməyim, amma verməliyəm də bu sualsa. Sən hansısa fanatın olub ki, evə qədər səni izləyib? Ma bax. Olub. Danış da qurban olun, danış partladaq burada. Olub. Nətər olub, danış da olub. Oğlan olub, qız olub. Onu deməzlər. Niyə deməzlər? Deyəndə cəmaat şübhəli qalır axı, cəmaat bilsin. Çünki nə oğlan idi, nə qız. Nə oğlan idi, nə qız. Yaz, yuxarıdan yaz ki, Elşad Xose müəllim deyir ki, nə oğlan idi, nə qız.
Başa düşdünüz də. Xoşuma gəldi, yaxşıdır. Eşot Qosim əllim, siz bir ara mahnı çıxartmışdınız da, azdır, azdır, hər şey bizə azdır. O mahnını çıxardanda açığı mənim də xoşuma gəlmişdi. Prostum abi səndə maraqlıdır. O vaxtı doğrudan az idi, yoxsa sən özü gözə soxmamaq üçün yalandan özü belə kasıb kimi göstərdin? Yoxsa az idi, macaqdı? Az idi, doğrudan az idi, amma biz aza qani olanıq. Hə, indi nətə, indi çoxdur? İndi qaza ani olanıq. Əvvəl aza qani olanıydıq, indi qaza ani olanıq. Yax, bax, bu dəfə də ağzına gələni danışdın, eyb yox, bunda keçdim sən. Sən biləsən ki, qaqan səni çox istəyir, bu bir. Sən yaxşı adamsan, gözəl insansan. Mənim bilirsən də şeirə, şeiriyyata bağlılığım var, şeirlər yazıram, arada eləyirəm. Oturdum sənin bu azdı azdı repəyə qulaq asdım. Qaqa bir dənə rep gəldi, bir dənə şeir gəldi. İndi deyim partladım səndə bax, hə? Ver musiqini, ver, alqışları ver. Azdı, azdı, hər şey bizə azdı. Cızdı, bızdı, çox maraqlı qızdı. Əgər yemək soyubsa, qazı yandı, qızdı. Qazdı, qazdı, hər şey bizə azdı. Qoyduğumuz mızdı, kimsə maşını cızdı. Yayda bir dənə pendir nə, yanında qarpızdı. Azdı, azdı, hər şey bizə azdı. Ey o millət, səsiniz gəlsin. Alqışlar musiqi. Narahatçılığın yoxdur məndən, Eşad Xosim əllim. Hər şey yerindədir. Görürəm, bizona yaman meyilli sana, əlindən düşmür. Qaqan da diqqətçil adamda. Gətirin oradan bir kaset bizon, gətir görüm. Sağ qurban olaram. Ver, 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 ver bizon. Res qısağa, oradan birini çıxart, ver Eşada. On qalanda qoy Eşadın maşınına kaseti. Ver ona işsin. Sağ qurban olaram. Yaxşı, sağ ol. Yo, yo, belə yo, bunu dırşaft. Ayə, ayə, bir öyrən nədir, nətərdir, sonra yer, ot aşağı. Yeri, yeri, yığacaq. Beynim xarab elə. Vur ayə oradan, vur peçat, vur. Bunları da bilək. Sən bir soruş nədir, nədir öldü, o sadə əliyə uzadırsan, olmadaq. Eşad Xosim əllim, bu şov bizneslə aran nətərdir? Bu şov biznesdəkilərin aranı... Aram 2 metr, indi axır vaxtlar... Ara məsafə saxlayırsan hamısı ilə? Bəli. Mən burdan nəyi demək istəyirəm? Bax, burdan demək istəyirəm ki, Eşad Xosim mən çox istəyirəm, ona kimin nəsə sözü olsa, nəsə demək istəsə, yıxsın mənə, mən cavab deyəm o söhbətə. Nömrəmi də hamı bilir, 5 dənə altını yığırsan, pso. 5000 söhbəti var, ha. Pso, yığın mənə. Eşdirsən, o nömrəmi söndürmüşəm, heç kim bilmir də, zəng edəcək sənə. İndi sana bir sual vermək istəyirəm, Erşad Xosim əllim. Sibişka var, sibişka qaqdalı, sibişka, sibişka qaqdalı. Ay, yaxşı, yenə dillə keçdi ya. Biraz imkan olsaydı, bu yolu zadı yığışdırsaydıq. Ayə, sən öl gəlib səni bitiləyə çırpacam. Yer o yandan, gəl baba. Sağ ol, kaşı mən. Elə qışqırsız ki, yol üstündə. Dedim elə keçin bir istəyirsin qaqda, bəlkə simişkə istəyirlər, bəlkə. Ay, görürsən, bura repin atasını gətirmişəm, aqsaqqalını gətirmişəm. Sən öl deyirəm, o əlindəki qarqdallar var ha. Alıb hamısını pulsuz paylayacam buradakı işçilərə. Beynim sönürsün, açın. Yəsəbləşsin, yəsəbləşsin, özünüz biləsiniz. Pulu verin, istəyirsin havayı paylayın, özünüz yiyin. Valla, mənim bir şey deyirəm. Mənim studiyamda, mənim pul almaqsın. Nə istəyirsən, sözüyü denən qarqdallısa çıx. Eşad müəllimdir, Eşad müəllimdir, bəli, Eşad Xosim əllim. Eşad müəllim, xoş gördünüz. Sən canımını yola ver, Eşad, keçin, qurban olsun. Simişka, havayı, sizə havayı. Olsun. Yaxşı bayram. Eşad bəlim, ala bir dənə sual verin, Eşad bəlim. Bir dənə sual verin. Hədi ver də, ver. Nağarim, nağarim. Söyləyinə bahis olamıram, deyil Eşad. Eşad bəlim, bak. Ver, sualı ver, yol üstü keçdim, dedim belə kakrasizdə görürüm. Ne yaxşı, ya, qismətə bağlı. Eşad bəlim, sən bir sual vermək istəyirəm. Eşad, şad, yəni şad olduq. Bu, Xose nə deməkdir? Xose nə? Mən maraqlıyım. Sağ olun, bak. Məndən kreativ də ağız ayrı. Xose uşaqlıqda bir təxəllüs kimi yəni çağırırlar bizi. Maraqlıdır, Məhsin müəllim. Bir dənə də bax, bir dənə də sual verin. Sıfara. Bir dənə də... Sıfara. Bax, sizin. Çıx, gerin. Sıfara. Sən mənim beynimi xarab eləyirsən, hər verişdən sonra da sənə görə mənə söz gəlir. Kəsən daha bunu döydüm, mənə yazmışlar ki, cəmaat çörək qazanır da, niyon çörəyinə bahis olsa. İndi mən nə tər eləyim? Ver, oradan musiqi ver, əsəbləşmə. Əla idi, xoşuma gəldi. Belə, belə, belə. Xoşuma gəldi, bax belə, eyo, respekt eləyirəm. Bayaq idədən vuranda elə bilmə, səni fikirləşmədim. Qaqan səni çox istəyir, oradan bir dənə idə parfüm gətir. Bahalısından gətir, bahalısı olsun. Bahalısından gətir, səni mən çox istəyirəm, elə bilmə. Ver, düz ver, sağı bıraq, düz ver. Bax belə şeylər, bax başqa məsələ. Başqa məsələ. Bahaldan. Sağ qurban olaram. Demək ki, onun içində bir dənədir. Yox, yox, elə bir dənədir. Bir kasetdə bizon vermişəm, maşına qoyublar. Sağ qurban olaram. Çox sağ ol, minnətdaram. Elşad Xosim əllim. Bəli, bəli, bəli. Sənin açılır. Fəli, fəli, fəli. Həri, həri, gəl bəri, gir içəri. Deyirəm, gəl bəri, hay, gir içəri. İndi axırına getmirəm söhbətin. Tutdun da sən, sağ qurban olaram. Sənin bütün mahnıları qaqan sevir, qulasır. Amma o mahnın var idi ha. Azdı, azdı. Hər şey bizə azdı. Sonra gəl bəri, qapını açım gir içəri. Sonra var da 4-5 dənə mahnı. İstəyirəm onların hamısını bir dənə cəm yığaq. Maşa poxuyasan partladaq. Nə deyirsən? Çoxdan da yox, nəsə az rap, naz tarazdı. Azdı, azdı. Hər şey bizə azdı. Dəryə getdin, ağıl bitti, dəyirmanda yazmır. Azdı, azdı. Hər şey bizə azdı. Rap gələ
de gelen de sözde kulak asmır. Azdi, azdi, her şey bize az. Hemen oğlanım ben, hemen o ses, o avazdi. Beli, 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 hosta yerine yerim dedi. Hamı iyi gaz rap, maşapı dinlenmek dedi. Düzleç demezdim rap, o vakit kimi dertleri. Bugüne kadar her ne dediyse gavlar dedi. Nöbeti megam, hosta verir hekam. Bu ne gün, bu ne gün, bu ne güzel an. Kan damarlarda donur, adam olur peşiman. İşte bugüne kimi olmayıp saç ettin ola benim an. Ya Karabağ, ya ölüm başka. Yolu yok artık, yolu yok artık. Açılıptı sandık, dökülüptü pambık. Kimler ise yad edip bir anlık andık. Zaman o zaman değil, yakşı insanlar çoktan ölüp yedi. Onda sert ezen kapımızı, beş doyan kimdi? Her kim iyiydi, sert değildi ecel. O neferin kabahına hep giden kimdi? Demeyim ki ben iyiydim, o vakit o decel. Sen deme acıymış o şirini hülya. Narka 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 dünya. Elimizden geleni vurup yaşamak için tabarık. Şey, sabah sabah için sevim oldu deyirəm səhvəm. Budur mənim fəlsəfəm. Fəlsəfəm də səhvəmsə də əqidəm də düzəmən. Xayba qalanda da əsr əsr xaybir mənim. Lani bölgədə xayb uzra səhvir mənim. Dansırlı, dansırlı, köynə dərzirlə. Kafiya, mafiya, sənə dədi fərzirlə. Kevdələ, kevdələ, əşi nə qədər ki sarsan. Hamı kimi səndə, dünyada qonaqsan. Kevdələ, kevdələ. Bip, bip, bip. Qalq, dalma, qalq, dalma. Ayət, sənim məni. Çıxam, çıxam, çıxam. Mənim əlimdən xata çıxacaq, qurban olum sən. Ay, ağz ayırıq. Sən bax burada nə qayırırsan. Mənləndir, Xoşa müəllim, mənləndir. Xoşa müəllim, bir dənə sualım. Əndil müəllim, xahiş eləm. Məzahir, Pişəqədə məzahir deyirlər. Bəli, qardal. Ver, sualı ver, çıxparaq. Xoşa müəllim, bir dənə sual. Bir dənə sual verim gedirəm. Yol üstü elə dedim, qayıdıram da. Ver, sualı ver, ver sualı ver. Sən dan onun sualına cavab ver. Allah, bax sən Allah, sənmi deyirəm. Snoop Dogg döyər yoxsa Eminem? Bir dənə buna cavab ver gedirəm. Snoop Dogg'un bir dənə tumları var ki. Məzahir üçün müşkəstə çatanmaz. Sənin məllik. Sağ ol, Xoşa müəllim. Çıx bayrada. Qurban olum, bir sən nə qədər dərdin var Elşad belə? Qulaq as, sən burada necə işləyirsən? Ay, nə qərimi, qurban olum, bütün pullarım işçilərdədir. İşçinin pulunu əvvəlcədən verirəm. 4 dənə axrana var, bu oğlanın 4 dənə axranası var. Sən nə təri? Eşək boydur, burası qorxuram onların. Öyle, bu boyda platinləri taxmısan, başıma, boynuma. Ədə, bunlar olmalıdır da, verilsin olmalıdır da, sənə qurban olasın. Dərdin böyük deyə, oturub verilsindən sonra söhbət eləyər. Dərdin böyük mənim, sənə qurban olaram. Sən dərdin, bir sən nədir? Düzdür, belə də böyük deyir, amma belə gözə çarpır yəni. Bak, görsən rə. O dərd. Bu dərddir, bunu gərək sildirmə, düzdür. Soruşmursan, bu nədir, əlimə vurmuşam. Ay gələ, gəl çək bunu görmə, ağız ayırıq. Gəl bura görüm, çək bunu. Heç kimin ağınına gəlmədi, kreativ fəlakət. Buna bax, marojna, özdə şokoladçısından, bahalısından, buna bax. Niyə soruşla, soruş, bu nə mənadır, denəndə soruş. Soruşla, soruşmursan. Nədir? Bunun mənasının açığı məndə bilmirəm. Elşad Xoşa müəllim, mən bunu etiraf eləyirəm. Sən bu repin ağsaqqalısan. Bu heç. Amma nəyəm? Ağsaqqalısan. Ağsaqqal, ağsaqqal. Nəyəm? Ağsaqqalısan. Bir də deyirəm, burada artıq söhbət eləmə. Sən bu repin ağsaqqalı. Amma onu da düz deyirsən ki, sən nə tər ağsaqqalsan ki, sənin saçında bir dənə ağ tük yox. Hamısı qaradır, qap qaradır, sap saradır. Ağ tük saçda olmur ki. Harda olur bəs? Baxım gözlə görə baxım, gözə baxım. Ağ tük yeni başlayan rəssamlarda fırçada olur. Öz sözlərinlə danışın, narahat olma, rahat. Öz sözlərim nə? Lap elə, lap elə, lap elə. Deməli, Elşad Xoşa müəllim, mən səndən bu gün respekt aldım. Çak, çak, sənə qurban olaram. Vurmalıyıq. Vur, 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 vur. Buraya, buraya geçsin. Sənə qurban olaram, vur. Yox, bununla onu, bununla onu. Bu gün səndən respekt almışam. Burdan cavan gənc başlayan repçilərə demək istəyirəm ki, üstümdə bir dənə sivəci respekt var. Elşad Xosədən almışam. Kim özün yaxşı aparsa, kim mənə çox şirinlik eləsə, o respekti verəcəm aparsa. Halal xoşu. Sizə qurban olaram, buraya orada. Vur. Sən bu gün özü yaxşı apardın, mənə respekt verdin, əvəzində mən də sənə respekt verirəm. Hələ beynim çönməmiş, gəl gedək oyun oynayaq, görüm oyunu nə tər oynayırsan. Verə, musiqinin alqışları ver. Başladıq, ha, başladıq. Başlayaq. Başlayaq. Əli, ondan yox, bu başqa oyunda, əli işdir. Bəl, hansı ver işə gəlir, bu qarışdırır. Çak, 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 sən qurban var. Çak, elə yox, belə yumruq. Nəsə, yapmaq. Deməli, birinci sən fırlatsan. Aha, bura bax, ora baxma, bura bax, nə düşdə eləyəsən. Aha, tamat, duruyaq, duruyaq, duruyaq.
Bir de parfüm keçdi, ötür. Bir de fırlat sen. Sen fırlatasan, sana ne düşsün, ben eləyəcəm. Neynisən, qaqaş? Neyisinə fırlanırıq? Fırlanırıq da özümüz yok. Aklama, deyən qurbanım, deyən. Bir de parfüm. deyən, bir de parfüm. Sağ ol, qurban oğlum, sağ ol. Sağ ol, gel bir daha da vurak, belki bir defa alındı. Gel görüm. Çak. Elə yox, bir yumruqla vur. Gətirdən gətirdim, bahalıdan da. Sən utdun? Hə, mağa düşdü də, sənə qurban olaram. Hə, sağ ol. Sağ ol, bahalıdır, sağ ol, qurban olum. Bunu apar qoy mənim maşınımda, sidenyanın altına. Yaxşı, ağız ayırıq, yeri. İndi mən fırlarıram, getdik. Sənə qurban olaram. Ha, bura bax. Bura bax, tamat, duruyaq. Yaxşı, gətir görüm. Duruyaq da sənindir. Duruyağı mən içirəm də, evə aparmıram, içirəm. Duruyağ da. Ev yox, otur, narahat olma. Əlöfənlərin çox olsun, sənin qurbanlar. Gətir. Duru. Mən bu yağla pişmirəm axı, sənin qurban olum. Yaxşı eləyərəm də, nəğər. Onu yağlayasan. Elşad, sən hansı yağda pişirsən ümumiyyətçi özün? Düşər düşməməzliyi var səndə yəni. Mən çi adətən daftı olaraq. Çi, hə. Gəl apar bunu, ağız ayırıq, gəl. Ala bunu da götür, bunu da götür, yeri. Fırlat sənin oturiyyətini, fırlat. Bək fırlat. Hə. Belə Elşad Xosey, təzə nə işlə məşğulsan? Mahnıların zadın var təzə. İşlə fırladıram elə. Fırlansan elə özün. Azı biber, gətir hə, gətir. Sana dedim, mağa çox ilişmə, hə, gördün. Gətir, azı biber gətir bura. Yiyəsən, mənim qabağımda yiyəsən. Sən başqa söhbət eləmə burada. Gətir, ver, düz ver. Özüm qulluq eləyirəm. Bir dəqiqə, ağız ayırıq, gəl dalımca. Sana dedim ki, mağa çox ilişmə. Sana bayaq dedim, sana qurban olaram. Götür. Götür. Getdi. Qorxma, ürəkli olsan Elşad Xosesən, ye. Elşad Xosesən, ye. Elşad Xosey müəllim. Ay köhnə, darıxma. Gör nə çəkəcəyəm. Ötür, paxlava. Ötür yerə düşdü. İndi mən fırladıram, nə düşsə sən eləyəsən, başa düşdün? Damır, qurban olur. Olur, burdan damır eləyir, bizim studiyamız kreativ. Aha. Şəhidi bu xardaldan zaddan bunu yedirdirədim. Şuna bax, paxlava tutsə, bunun bəxtinə bax, hə. Gəti qurban olum, gəti. Sən qurban olaram. Sıqardan. Sən ölsəni çırpacam indi, yer burada. Sən olun, paxlavanı vermək yedirəm oğlum. Əbi yetmir, yazıqdır. Birin yesən qurban olum, verək onu. Bir dənəsi. Birin sən götür birin. Birin özün götür, yeməlisən də. Birin sən yedirəm. Birin götür, qurban olum. Halallıq olsun da, halallıq. Ala bunu, çıx bayraq. Sağ olun. Yeri, çıx bayraq. Ağız ayırıq. Çək, Elşad, çək qoyum qurbanı. Yermiş olsun sən. Məğərimə, imkan yox da qurbanı. Biz qardalı qabaq düşməkdən bu paxlava qabaq düşdük. Qardaş kimi bölüşək. Yox, yox. Qardaş kimi. Yox. Gəl, bir də şey soruşum Elşad məndən. Qəriyan söhbəti o vaxt yandı. Çıx, rədd ol, cəhənnəm ol bayraq. Buna mənlə söhbət eləyək. Yox, onu qurban olum, davam eləyək. Yox, nuş elə. Çox ağrıtdı, çox incitdi, qurban olum. Mən bunu yiyəyə davam eləyəcəm. Sən bunu yiyənisən, sənə qurban olaram. İndi kim fırladır? Sən fırladsan da sənə düşdü ötür. Fırlat. Sən fırladsan, fırlat qurban olum. Fırlada fırlada görürsən ya. Söhbət fırlatma, qurban olum, fırlat. Amma ürəklə fırlat, bək fırlat. Elşad, nə istəyərdin düşdün qurban olum sən? Su istəyərdin. Oradan bir su gətir, nə qaqan jestidir, su gətir oradan. Su gətir oradan, şokolad, limon. Suyu da yatır, oradan limon da gətir. Paxlavanın üstündən limon bir sənə gedir, sənə qurban olum. Bizə dəyişək gedir, xəbərin yox deyirsə. Təmiz dilxor olmayam. Sən canın peşman deyilsən Elşad verişə gəlməkdən. Hələ yox. Onu apar, suyu ver birinci. Birinci suyu ver, qoy içsin. Paxlavanı al onun əlinə. Sifət büzüşdü sifət. Gəl apar onu, ağız ayırıq, gəl apar onu. Növbəti sağlıq. Peşmançılıq var Elşad verişə gəlməkdə. Yox, qardaş verilişdir. Hə, sağ ol, sənə qurban olum. Qardaş deyir, hə, yaxşı. Bayaq mənə paxlava verməyəndə bilmirdin ki, mənə paxlava düşəcək. Bilmirdin. Gətir, hə, paxlavanı gətir bura. Gətir. Eşdi sən, Allah çıxalın payını verdi, gördüm. Gətir, hə, gətir, yox paxlavanı. Bir dəqiqə deyəm, bunun çəkilişi var. Nəyin çəkilişi? Altdan o nəyi də göstərir. Nəyi göstərir? Stolun altında nə tuturdun? Nə göstərdim, denən. Nə tuturdun? Denən, sürükə tutmuşdum, onu deyirsən. Gözlə görmə, hə.
Bəh-bəh, nətər əziyyət çəkirəm mənə, nətər əziyyət çəkirəm. O B hərfi deyə əlin üstündəki tapıda. Bəh-bəh-bəh, bunu apar uşaqlarla yay yiyərsən. Nə deyirsən, tuz deyilir, fəlidir. Fəlidir, hə. Fəli, fəli, sənə qurban, fırlat. Aha, bir də fırlat, bir də fırlat. Biz onu düşürəm, bunun bəxtinə bax, hə. Eyb yox, hə, görsən, qaqan səni verişdən əli boş yola salmır. Bir kaset bayaq verdim, bir kaset indi verdim, halal xoşum. Bir dəqiqə qaldı, disk. Disk qaldı, onu da verəcəm. Gətirin, bizonlar gəlsin, sizə qurban olaram. Bizonu kasetdə verir. Hə, həm kasetdə verirəm, iki dənə də bizon gəlir, ey bizon, bizon. Gör neçə dənə bizon gəlir, sənə qurban olaram. Oradan çıxart bir dənəsini ver Elşada, birini də mavi versin də qurban olun, hə, birini də mavi versin. Kasetdən bir dənə? Hə, bir dənə çıxartsın. Bir kaset yoxsa bir dənə? Bir dənəni indi çək, obursunu da maşına qoyuruq da, sənin danışın. Maşında qulaq asacağıq. Maşında qulaq asasın, ay tut. Disk də hə o disk. Axırıncı kaset. Axırıncı da. Daha qurban olaram. Onu qoy Elşadın maşınına, özün də otur orada gözlə. Təzə də ha, buna bax. Black Diamond, təzələrdən. O maşınıma yox, o biri maşınıma. O biri maşına, o biri maşına. Aha, aha. Hay, Instagram düşdü, hə, buna bax, hə. İndi Elşad, eşdisən? Hə, bu lazım deyil, deyil mənə, yaxşı, iyi bir. Deyəm, dəqiqə, gözlə telefonumu gətirim. Ağza gələn danışma mənim Instagramdır. Qurban olum sənə. Yaxşı sözlərdir. Sən nə vaxtdan oldu? Instagram, Facebook. Aha, çək, çək. Bu gündən Instagram məndə olacaq. Təriflə, məni təriflə, qurban olum, təriflə. Məni izləyin. Məni də çək də qurban olum. Deyəndə məni də çək də. Sənə qurban olum. Mən düşmürəm axı elə. Bir dəqiqə də deyən. Ha, deyəndə qoy mən də düşüm də sənə qurban olaram. Ver görüm. Öpürəm, öpürəm. Respekt, respekt. Yaxşı ol, bax çəkməyə. Sağ qurban olaram, səni doğrudan çox istəyirəm, halal sənə, çak, çak. Bir dəfə vurağıya, sağ qurban olaram. Həyat, həyat, rap kimidir. Girin onun içinə, mikrofonu yandırın, başlayın yaşamağa, oxuyun, oynayın. Amma heç nə sizə az gəlməz. Öpürəm, fəlakətsiz qalmayın.